İlham Əliyev, Mehriban xanım. Biz bir ildən çoxdur, bir il üçüncü aydır artıq bu Bakının küçələrində pəsələk olmuşuq. O qapı qalmayıbdır ki, biz bu qapıları döyək. Bu günlərdə gəlmişik, Heydər Əliyev fondu deyilən bir yerə gəlmişik. Amma inandırım sizi ki, o qapının ağzı bütün tozlu. Gedib baxmışım, bəlkə də aylar ama qapının ağzı heç açılmır. Bəsdirin, biz analara yazığınız gəlsin. Bizi bu küçələrdən yığışdırın. Bu anaların, balaların başına nə iş gəlirsə də və bizim başımıza nə iş gəlirsə də birbaşa bunun siz məsuliyyətini daşıyırsınız. Xahiş edirəm, məsuliyyəti üzərinizə götürün. Biz sizi indi Gəncəyə dəvət edirik. Gəlin Gəncəyə, gəlin bizim dərdimizdə şərik olun. Gəlin bu hadisəyə biz anaların gözü ilə baxın və bu haqsızlıqları bizim gözümüzlə görün siz də. Və bu haqsızlığa son qoyun da, bəsdirin, bizim artıq nə gücümüz qalıbdır. Nə fiziki, nə mənəvi, nə maddi. Biz istirablar çəkirik. Son qoyun buna. Biz artıq bilmirik hara gedir. Bugünləri getmişik Avropa Şurasının qarşısına. İnanın ki, ailənin içindən söhbətin çölə çıxmasını heç bir ailə üzvləri istəmir. Biz də istəmirik ki, dövlətin daxilində olan hadisə dövlətdən kənara çıxmasın. Bu bizim dövlətimizə xələl gətirir. Bizim demokratik Azərbaycanımızın adına xələl gətirir. Xahiş edirəm sizdən, müdaxilə eləyin. Dayandırın, durdurun bu haqsızlığı. Kömək eləyin bizə. Bizim balalarımız olmazın işgəncəsini gördülər. O işgəncələrin rezonansı biz analaraya gəldi. Bizim bütün sərhədimiz körlanıbdır. Artıq biz tab gətirə bilmirik. Müdaxilə eləyin və son qoyun bunlara. Bu qədər. Sizin də balalarınız var. Bəli, balalarınızın gözünüzü qabağınıza gəlir. Əziyyət qısılığını çəkər uşaqlarınızı. Eşitdirməyə gəlmişik, səsimizi eşitsinlər. Bir il, iki ay dolar bizim səsimizi eşitmirlər, səsimizə səs vermirlər. Ay Mehriban xanım, prezident olmaq istəyirsiniz. Bugün sabah siz özünüz səs toplamaq istəyirsiniz ki, xalq maa səs versin. Və siz bizə səs verin ki, biz analara səs verin ki, biz də sabah sizə səs verək. Bizim günahsız balalarımız işgəncələr görür. Hara baxırsınız, niyə göz yumursunuz? Niyə eşitmirsiniz bu anaların fəryadını? Sizin də bir evladınız var, bizim hamımızın da bir oğlu evladımız var. Biz də yazığıq, balalarımız günahsız çərdə qalır, sonlarda terrorist indi olurlar, sonlarda terrorist cinayətlər olacaq bu uşaqlar. Məhz belə şey olar, gedək dərdimizi kimə deyə, biz heç arada insan tapmırıq dərdimizi deməyə, hansı təşkilata, hansı qapılara gedirik, deyirlər bizlik deyil bu iş. Və bir yaxşı, bizim dərdimizi kimə eşidəcəkdir? Və siz anasız, dərdimizi siz eşidin, siz bizə hər yadımıza səs verin. Bir yıldır balalar fəryad edir. Hamımız xəstəlik tapmışıq. Balalarımız hamımızda yoxdur. Biz dinlənə bilməli deyirlər. Sizi kim tanıdır? Dövlət örgədir. Ananı kim örgədə bilər? Anayıq, biz evladımızı istəyirik dövlətdən. Nə istəyirik ayrı? Yasız balalarımızı istəyirik. Belə olmaz. Prezidentimiz səs verməlidir. Mehriban xanım səs verməlidir. Gəlmişik qapısına. Səs versin biz analara. Balalarımızı terörist çevrilişi koyarlar. Hiçbir dövlət çevrilişinden sefer gelebilmez. Bu aksiya olurdu. Adını şirdi memurlar koydular ki bəsdirməzsiniz mi? Bu uşaqlar dövlət çevrilərmiş. Hansı dövlət çevrilişinden söhbət gelə bilər? Onların hansı siyasi fəaliyyətləri var? Hansı təhsilləri var? Onlar dövlət çevrilər. Bir dənə Yılmar Vəliyevin haqsızlığından qaynaqlandı bu hadisələr. Gəncədə çox haqsızlıqlara yol verildi. Xalq köle yerinə koyulub əzilirdi. Dinimiz dərdimizi dinləyən bir qurum olmasa, bax, bu analar hamımız yatacaq bu küçələrdə.
belə zulüm olmaz. Onsuz da biz əl çəkməyəcəyik. Necə ki, bizim balalarımız onlardadır. Günahsız yerə bizim balalarımız orada əziyyət çəkirlər. O işgəncə verən polislərin hamısı rütbələri qalxdı. Hamısına vəzifə verdi. Niyə onları cinayət məsuliyyətinə cəlb eləmədi? Hamısının həyatı təhlükədədir balalarımızın. Hamısı xəstəlikdədir. Hamısı hərəsinin bir cür dərd oldu bu işgəncələrlə bağlı. Kim cavab verəcək bunlara? Dalıqlar başalıb gedir respublikada. Günahsız balalarımız nə üzrünlə yatır içəridə? Heç özləri də bilmir, biz də bilmirik. Bilmirik ki, onların nədir cinayəti? Məhkəmə araşdırmır, tapmır, çıxartmır. Bir cinayəti ortaya çıxartmır ki, budur sənin uşağının cinayəti. Bir baladır. Onu da sarı salı.
gəl də bunu gör. Bala dağı nə deməkdir? Biz öyrənirik.